nəinki Putin rejiminin, bu faşist rejimi. Ümumiyyətlə, Rusiyanın taleyinin özü bu günlərin sual altındadır. Rusiyanın özünün artıq içinə sıçramış diversiyalar ondan xəbər verir ki, Rusiya cəmiyyəti çox ağır bir vəziyyətdədir. Bu sözləri Kanal 13-ün efirində yayımlanan Rüfət Muradlı ilə açıq söz verilişində Kiyevdən canlı bağlantı vasitəsilə qonaq olan keçmiş Nəsimi rayonu icra başçısı soydaşımız Əli Quliyev deyib. Onun sözlərinə görə Rusiya ilə sərhəd bölgələrdə strateji əhəmiyyətli neft məntəqələri, dəmir yolları, körpülər və s. partladılır. Deyir ki, bu hadisələr bəzən mətbuata da sızmır. Stat. Hətta Sibirdə Moskva ətrafında böyük zavodlar, fabriklər yandırılır, infrastrukturlar məhv edilir. Bu hamısı Rusiya ordusunun Ukraynada törətdiklərinə cavab kimidir. Statın sonu. Ona görə mən düşünürəm ki, elə bir heç bir belə bir səbəb yoxdur ki, kiçik də olsa bir səbəb olsun ki, Rusiya onu qeyd eləsin. Əksinə hər yerdə olan dəhşətli dərəcədə bu məğlubiyyətdə o cümlədən Rusiyanın özünün artıq içinə sıçramış diversiyalar ondan xəbər verir ki, Rusiya cəmiyyəti çox ağır bir vəziyyətdədir. Yəni, Rusiya ilə sərhəd olan bölgələrdə bəzən heç mətbuata da sızmır. Bu Voronejdi, Belqorodlu, Kurskidi davamlı hücumlar olur ora. Oradakı strateji əhəmiyyətli demək neft məntəqələridir, dəmir yollardır, körpülərdir, bunlar partladılır. Hətta Sibirdə, Moskva ətrafında böyük zavodlar, fabriklər yandırılır, infrastrukturlar məhv edilir. Bu hamısı Rusiyanın Rusiya ordusunun Ukrayna törətdiklərinə cavab kimi. Mən hesab edirəm ki, bu daha da dərinləşəcək və əslinə qalanda çox yaxın bir müddətdə mən düşünürəm ki, bu ən uzağı bir 15-20 gün olar, yəqin ki, artıq mayın 15-dən 20-sindən sonra ağır silahların əhəmiyyətli hissəsi, bir hissəsi düzdür gəlib, istər Amerika tərəfindən göndərilən, istər İngiltərə, istər digər Avropa ölkələri tərəfindən. Artıq onların mayın 15-dən 20-sindən sonra əhəmiyyətli hissəsi gəldiyindən müharibədə sizin özünüz də müşahidə eləyəsiniz, ciddi dəyişiklik olacaq.